Türkiye'nin Hatay vilayetinde 5 gün evvel aile quran Zeynep Yonca Sönməzlə belli olmayan səbəbdən dava edən Mehmet Sönməz'in evlilikleri qanlı sonluqla bitib. Kişi bıçaq yarası ile aparıldığı xəstəxanada dünyasını değişib. Qadın evden çıkmak istediği zaman, "Ər, sən getsən özüm öldürəcəm," deyib. Bu hədəyə ciddi önəm verməyən qadın elə evdən çıxan kimi ər mətbəxtdən götürdüyü bıçağı sinəsinə saplayıb. Açıqlamasından sonra qadın Zeynep Sönməz sərbəst buraxılıb. Mehmet Sönməzin ölümü ilə bağlı başladılan istintak davam edir.